Sərdar rayonunda bizim işə konkretnə baxan yoxdur. Baxılmır. Hara gedirsən atırlar. O onun üstə atır, o onun üstə atır. Sosiallıqla da bağlı müraciət eləmişəm. Hal-hazırda bu vəziyyətdə yaşayırıq. Sosial yardım düşməlidir bizə. Düşür qanundan. Ancaq verən yoxdur. Bərdə rayonundan baxmırlar. Maraqlanmırlar. Bu görüntülər Bərdə rayon sakini inşallah Şahverdiyevə məxsusdur. O, bir müddət öncə kanalımıza müraciət edərək sayğacının olmamasından şikayət etmişdi. Bugün isə bizimlə yenidən əlaqə saxlayaraq video müraciətindən sonra onun bütün problemlərinin Nazirlik tərəfindən aradan qaldırıldığını bildirib. Kanal 13 olaraq vətəndaşın növbəti müraciətini, səs yazısını və video müraciətini sizə təqdim edirik. Salam əleyküm, Şahverdiyev inşallahdır danışan. Mən xahiş edirəm sizdən bu Kanal 13 az saytına mən WhatsApp-ına video yerləşdirmişdim. Bərdə rayonunda bizim şikayətimizə baxılmır. Sosial Müdafiə Nazirliyindən, Bərdədən, Sosial Müdafiə Fondunun direktoru bizim işığın pulunu ödədi, çotçikin pulunu ödədi, sayqacın. Çotçikimiz bugün gəlibdir, bərpa olunubdur. Xahiş edirəm sizdən o videonu siləsiniz, mənim də adımdan ora bir təşəkkürnamə yazasınız. Xahiş edirəm sizdən o videonu siləsiniz. Təşəkkür edirəm mən cənab prezidentimizə, vissa prezidentimizə, nazirimizə, Sahil Bobey və Sosial Müdafiə Nazirinə. Allah razı olsun, çox sağ olsun. Bərdə rayon Sosial Müdafiə direktoruna öz təşəkkürümü bildirirəm. İşıqsız qalmışdıq, 8 ay idi işıqsız idi, işığımız bərpa olundu. Allah razı olsun. Mən Şahverdiyev inşallah Fətullahoğlu. Mən sosial şəbəkə vasitəsilə müraciət eləmişdim Azərbaycan Vissa Prezidenti Mehriban xanım Əliyevaya və Sosial Müdafiə Naziri Sahil Babayevə. Mənim şikayətimə baxıldı, işıqla bağlı müraciət eləmişdim və işığımız bərpa olundu Sosial Müdafiə Nazirliyi tərəfindən. İşığımız bərpa olundu və Bərdə rayon Sosial Müdafiə Fondunun direktoru dedi ki, nazirin səlahiyyətləri altında sosial yardım nə lazımdır sizə göstəriləcəkdir. Mən bu barədə təşəkkürümü bildirirəm Azərbaycan Vissa Prezidenti Mehriban xanım Əliyevə və Sosial Müdafiə Naziri Sahil Babayevə və o cümlədən də Bərdə rayon Sosial Müdafiə Fondunun direktoruna öz təşəkkürümü bildirirəm. Allah razı olsun.